Dəyərli vətənlər, bugün mən sizə İlham Əliyevin özü-özünü ifşa eləməsindən, yalanından danışacağım. Deməli, İlham Əliyev bir neçə gün öncə çıxışında dedi ki, xaricdəki çıxışında, işğaldan azad olunmuş torpaqların minalardan təmizlənməsi üçün bizə 25 milyard və 30 il vaxt lazımdır. Bu peyinbaş İlham Əliyev ya, ya xalqı barmağına doluyubdur, ya da ki, buna həqiqətən pul lazımdır. Bu gün isə İlham Əliyev çıxıb, deməli, ceyran bıraxır. 27 dənə səfirəmsə ceyran bıraxıb. Yəqin ki, o ceyranlar dəmirdən zaddandır, həqiqi ceyran deyir. Ya da ki, miniyə zada dözümlü ceyranlar da olar. Ola bilər de, müasir şeydir, baxın, robotlar istəsə olunur. Ola bilər ceyran robotlar İlham Əliyev bıraxıb da ora. Özü şey kimi, arvadı mehriban kimi. Yəni, o minalar bəyəm orada yoxsa xüsusi minalara tapşırıq veriblər ki, bax bura ceyranlar bıraxacaq, ceyranların işiniz olmasın, amma adamları partladın. Nə bilim, ya da ki, bilmirəm, da başqa ağla bir şey gəlmir, da bu niyə görə bıraxıbdı? Ya da ki, İlham Əliyev heyvan qatildi. Dünyada buradan heyvan dərnəklərinə, nə bilim, təşkilatlarına çalışıram ki, baxın, İlham Əliyev heyvanları açıq-açıq ölümə göndərir. Özə ceyranlar, hansı ki bugün dünyada artıq nəsli qırmızı kitaba düşmüş heyvanlar siyasına daxildir, get-gedə. Və dəyərləmətən, bundan əlavə, deməli, İlham Əliyev Zəngilanda aeroport açır. Heç mə lazım deyir də, onsuz bu aeroport kimə lazımdır ki? Hə? Kimə lazımdır? Yaxşı, bu aeroport açdı orada. Bu aeroportdan yəqin ki, insanlar istifadə edəcəkdir. O nətər olur? Aeroport açanda orada minalar olur, oradan gəlib gedən insanlar olur. Onlar minaya düşmür, amma İlham Əliyev, bambılı köpək oğlu, şərəfsiz köpək oğlu. Çıxıb deyirsən ki, mən 30 milyard, 30 il pul, nə bilim, vaxt lazımdır, 25 milyard pul lazımdır. Yenə deyirəm, sən ya bu xalqı barmağına dolamsan, ya da ki, məzələnirsənmi, ya da ki, sənə pul lazımdır, prost deyə bilmirsən. Yəni Azərbaycan xalqı, görürsünüz də, bunlar hamısı boş şeydir. O mina zad heç bir şey yoxdur orada. Əgər orada mina falan olsaydı, heç heyvanları, ceyranları bıraxmazdılar ora. Nə də ki, özü o yalındakı o yaltaq sürüsü falan da heç getməzdi ora. Yəni bu o deməkdir ki, Azərbaycan xalqı boş şeydir. İlham Əliyevə 30 milyard pul lazımdır. Gətirin şakaya pul lazımdır. Şakanın pulunu verin. Boş şeylərdir. İnanın mənə, hamısı boş şeylərdir. Özləri də istədiyi vaxt gedirlər rahat şəkildə. Yəni, ağlınızdan çıxardır. Nə bilməyəm, nə deyim Azərbaycan xalqı. Nə deyim axı, inanasız.